Koronavirusa yoluxmuş işçiyə görə basabas yaranıb. Bildirilir ki, hava limanı işçilərindən birinə koronavirus diaqnozu qoyulduğundan rəhbərlik aeroportda olan 14 minə yaxın insanda kütləvi testlər aparmaq qərarına gəlib. Bu səbəbdən aeroporta giriş və çıxış bağlanıb, bütün uçuşlar ləğv edilib. Bu hal insanların təşvişə düşməsinə səbəb olub. Yüzlərlə insan qoruyucu kostyumda olan həkimləri yerə yıxaraq çıxışa doğru qaçmağa çalışıb.